Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri James Sharp Müdafiə Naziri Zakir Həsənovla görüşüb. Səfir vətən müharibəsində qazanılan qələbə münasibətilə Azərbaycan xalqını təbrik edib. Müharibədən qalib çıxan Azərbaycanda müzakirə və etiraf edilən məqamlar çoxdur və hələ də artışılmaqdadır. Böyük əksəriyyətin dilini nəzbəri indi savaş günlərində yanımızda olmağı bacaran siyasi, hərbi və mənəvi dəstəyini əsirgəməyənlərdir. Türkiyənin, Pakistanın adı bu sırada ilk yerləri tutur. Bu siyahıya Böyük Britaniyanı da əlavə etsək, heç də yanlışlıq etmərik. Ekspertlər deyirlər ki, bəzi Avropa ölkələrindən fərqli olaraq Böyük Britaniya hər zaman Azərbaycanın haqq işini müdafiə edib, onun yanında olmağı bacarıb. Elə savaş günlərində də hadisələrə müdaxilə etməməsi, sükut nümayiş etdirməsinin özü də əslində bir dəstəyi idi. Bu ölkənin Azərbaycandakı səfirinin qələbə təbriki isə tərəfdaşlığın açıqca etirafıdır. Tarixən Böyük Britaniyanın Cənubi Qafqaz bölgəsinə münasibəti həmişə obyektiv olub və son 3-10 illik ərzində də Qarabağ münaqişəsinin davam etdiyi illərdə Böyük Britaniyanın bütövlükdə bölgəyə və eləcə də Dağlıq Qarabağ münaqişəsinə münasibəti həmişə öz obyektivliyi ilə digər Avropa ölkələrindən fərqlənib və məhz bunun nəticəsidir ki, 1994-cü ildə hələ hərbi əməliyyatların yenicə dayandığı bir zamanda BP şirkəti məmnuniyyətlə Azərbaycana gəlib və Azərbaycanın neft-qaz yataqlarının işlənməsində fəal iştirak edib. Böyük Britaniya kimi güclü və təsir imkanları geniş olan bir dövlətin Azərbaycanı müdafiə etməsi təbii ki, Ermənistanı və onun xarici ölkələrdə olan lobbisini qani etmir. Amma onlar bu həqiqəti dəyişə bilmirlər. Səbəb isə çox sadəli, deyir millət vəkili. Böyük Britaniyanın özünün xüsusi xidmət orqanları eləcə də Böyük Britaniya ilə Azərbaycan arasında mövcud işbirliyi onlara bölgədəki real vəziyyət haqqında daha dəqiq məlumatlar almağa imkan yaradır. Azərbaycan və Böyük Britaniya hərbi sahədə əməkdaşlığa hazırlaşırlar. Bunu səfir James Sharp da etiraf və elan edib. Bundan başqa iki tərəfli əməkdaşlıq çərçivəsində Böyük Britaniyanın azad edilmiş əraziləri minalardan və patlamamış döyüş sursatlarından təmizlənməsi işlərində Azərbaycana köməklik göstərəcəyi vədə də verilib. Vədlər sırasında elə tutarlı işlər var ki, əvvəlcədən deyib dəyərdən salmaq istəmirik. Yaşayarıq, görərik. Bətulə Nəbiyeva, İbrahim Orucov, Space.